Real TV Şamaxının Dəmirçi kəndindən xəbər verir. Artıq 3 səyyar klinika burada fəaliyyətə başladı və biraz əvvəl Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən Proact Care layihəsi çərçivəsində təbibə həmin səyyar klinikalar təhvil verildi. Elə hazırda mənim də yanımda təbibin idarə heyətinin sədri Ramin Bayramlı var. Ramin müəllim, xoş gəlmişik. Təbrik edirəm. Artıq səyyar klinikalar təbibə təhvil verildi. İstərdim ki, bu klinikaların önəmi barədə və layihənin əhəmiyyəti barədə tamaşaçıların diqqətinə çatdırasınız. Çox təşəkkür edirəm. Mən də hamını salamlayıram. Bugün həqiqətən çox gözəl bir tədbir üçün vətənimizin dilbər güşələrindən olan Şamaxı şəhərində, Şamaxı rayonunda və Dəmirçi kəndindəyik. Birinci yol boyu gələrkən qürurlanmamaq mümkün deyil. Bu qədər gözəl yol infrastrukturu, gözəl bir nə qədər gözəlləşmiş bir kənd və qəsəbələri biz görürük. Təbii ki, bu sosial iqtisadi inkişafa adekvat olaraq biz tibbi xidmətlərimizi də verməliyik. Ölkəmizdə səhiyyə islahatları artıq yeni mərhələyə qədəm qoyub. Bildiyiniz kimi, möhtərəm cənab prezident tərəfindən bu ilin əvvəlində Abşeron rayon mərkəzi xəstəxanasının açılışında ölkə səhiyyəsinin yeni mərhələyə qədəm qoyduğu bəyan edilmişdir. Bu, kəmiyyət mərhələsindən keyfiyyət mərhələsinə keçiddir. Həqiqətən də bu bizim üçün bir proqramdır və biz bundan sonra ölkəmizdə səhiyyə xidmətlərinin keyfiyyətinin artırılması, eyni zamanda əhalimizin hər bir fərdinə əl çatanlığını təmin etmək üçün islahatlar aparmalıyıq və səhiyyədə transformasiya proqramı icra etməliyik. Onun ən mühüm mərhələsi ilkin səhiyyə xidmətlərinin yüksək səviyyəyə çatdırılmasıdır. Pandemiya dönəmində bütün dünyada yaşanan təcrübə onu göstərdi ki, ilkin səhiyyə xidmətləri, biz buna qoruyucu səhiyyə xidmətləri də deyirik və onun iki istiqaməti var. Bir istiqaməti Ailə Həkimliyi İnstitutu bilavasitə əhalinin diaqnostik müalicəvi səhiyyə xidmətlərinin başlanğıcıdır. Digər istiqaməti isə public health dediyimiz, ictimai sağlamlıq dediyimiz istiqamətidir. Hansı ki, burada ətraf mühit, su, torpaq, hava və vektorlarla insanlara keçən deməli xəstəliklərin profilaktikası məqsədini daşıyır və təbii ki, qeyri-infeksion xəstəliklərinin eyni zamanda profilaktikası məqsədini daşıyır. Yəni, bu qoruyucu səhiyyə xidmətlərinin, ilki səhiyyə xidmətlərinin güclü olduğu dövlətlər pandemiyanın öhdəsindən daha yaxşı gələ bildilər. Və eyni zamanda digər statistik göstəricilərə baxırıq, qeyri-infeksion xəstəliklərində statistik göstəricilərinə baxırıq. Məsələn, hipertoniya, onun vaxtında aşkar olunması və vaxtında profilaktik tədbirlərin görülməsi xəstəliyin ağırlaşmalarına səbəb olmur. Məsələn, bir hipertoniyanı siz vaxtında müalicə etmədikdə böyrə çatışmazlığına səbəb ola bilər. Bir şəkərli diabet erkən müalicə etmədikdə görmənin itirilməsinə, zəifləməsinə, böyrə çatışmazlığına, ətrafda deməli periferik damarların qan təchizatının pisləşməsinə səbəb ola bilər. Ona görə ilkin səhiyyə xidmətləri bu qədər dərəcədə vacibdir. Eyni zamanda ilkin səhiyyə xidmətləri genofondun sağlamlığının bir təminatçısıdır. Yəni biz antinatal xidmət dediyimiz hamiləlik dövrünün patronajı, hamiləlik dövründən başlayır deməli düzgün səhiyyə xidmətləri və ondan sonra isə uşağın dünyaya gəlməsi və onun ondan sonrakı dönəmdə deməli sağlığının gələcəkdə deməli düzgün istiqamətdə idarə olunması hamısı ilkin səhiyyə xidmətlərinin əhatə dairəsindən asılıdır. Ona görə də biz təbib olaraq əsas işimiz olan ölkəmizdə səhiyyə xidmətlərinin əl çatanlığının təmin edilməsi layihəmiz çərçivəsində, islahatlarımız çərçivəsində biz bütün beynəlxalq təşkilatlarla əməkdaşlıq edirik. Bu transformasiya proqramı üçün təbii ki, bizə pilot layihələr çox önəmlidir. Beynəlxalq təcrübənin tətbiqi, ölkəmizdəki mövcud reallıqlara uyğunlaşdırılması. Bildiyiniz kimi, ölkəmizdə son 15 ildə 750-dən çox tibb müəssisəsi tamamilə yenidən qurulub istifadəyə verilib. Onların böyük bir qismi ölkənin regionlarına əhatə edir. Biz 44 günlük vətən müharibəsində də bunu gördük. Həqiqətən o qədər gözəl infrastrukturu olan bizim tibb müəssisələrimiz vardı ki, regionlarda biz mərkəzdən peşəkar mütəxəssislərimizi, hətta xarici ölkədən azərbaycanlı həkimləri gətirdik və bölgəyə ezam etdik. Deməli, çox mərhələli politravma mərkəzlərini biz bölgədə qurduq bilavasitə və bölgədə bu bütün bu xidmətlərin verilməsi yaralılarımıza ən yüksək səviyyədə xidmətin təmin olunmasına imkan verdi. Bu infrastrukturun bundan sonra daha da deməli kadr potensialımızla gücləndirilməsinə ehtiyac var. Bildiyiniz kimi Azərbaycan gənclərinin xaricdə təhsili dövlət proqramı icra olunub 2007-2015-ci illərdə. O proqram çərçivəsində minlərlə azərbaycanlı gənc yüksək təqaüdlə xaricdə təhsil alıblar. Onların böyük bir qismi tibb sahəsində təhsil alanların payına düşür. Biz onları dövlət səhiyyə sisteminin içərisinə inteqrasiya etdirməklə
bu xidmətlərimizi daha da gücləndirməyi hədəfləyirik. Digər səhiyyə sahəsində kadr islahatlarının mühüm bir hissəsi bildiyiniz kimi Azərbaycanda rezidentura ixtisas təhsilinə keçilməsidir səhiyyə sahəsində. Bu da 2011-ci ildən ölkəmizdə ölkə rəhbərliyinin təşəbbüsü ilə başlayıb və 2015-ci ildən etibarən artıq ilk məzunlarımız verilibdir. Bu istiqamətdəki fəaliyyətimiz güclənərək davam edəcəkdir və bundan sonraki mərhələdə biz ən ucqar kəndlərimizdə səhiyyə xidmətlərinin əl çatanlığını təmin edəcəyik və ilkin səhiyyə xidmətlərinin formalaşmasını, daha yaxşı formalaşmasını və ailə həkimliyi institutunun formalaşmasını təmin edəcəyik. Bu istiqamətdə görüləcək gediləcək yol xəritəmiz var. Ancaq o yol xəritəsinin mühüm hissəsi keçici tədbirlərdir. Bugün mobil klinikaların olması, tibb məntəqələrinin, ambulatoriyaların, ailə həkimliyi məntəqələrinin deməli tam formalaşmasına qədər bu mobil klinikalar imkan verəcək ki, biz ən ucqar dağ kəndlərimizdə deməli xidmətləri əl çatan edə bilək. Bu klinikaların yəqin ki bərabər gəzdik, baxdıq, içərisinə baxış keçirdiniz. İlkin səhiyyə xidməti vermək üçün minimal bütün tələblər burada vardır. Hətta yardımçı olaraq deməli personalın daşınması üçün deməli ucqar dağ kəndlərinə yol çətinliyini dəf edə biləcək, maneələri dəf edə biləcək avtomobillər bu gün bu layihə çərçivəsində burada təqdim olundu təbibə. Biz bu layihəni həm də bir mövcud vəziyyətin statistik analizini aparmaq və gələcəyə doğru strategiyamızı müəyyən etmək layihəsi kimi qiymətləndiririk. Ümumiyyə Səhiyyə Təşkilatından icra etdiyimiz bu layihə bu pilot xarakteri də daşıyacaq və Şamaxı deməli sakinlərinə verəcəyimiz bu ilkin səhiyyə xidmətlərinin ölkənin digər bütün ucqar dağ kəndlərinə qədər, rayonlarına qədər gedib çıxmasına və qeyd etdiyim kimi əl çatanlığının təmin olunmasına yəqin ki inşallah nail olacaq biz. Biz Heydər Əliyev fondunun dəstəyi ilə və Ümumiyyə Səhiyyə Təşkilatı ilə birlikdə keçən il ilk layihəni icra etdik. React-19 layihəsi və 20-yə yaxın Azərbaycanlı həkim bildiyiniz kimi bununla bağlı məlumat da verilmişdi. Ölkəmizə gətirildi və onlar 6 ay müddətində ölkənin bütün xüsusi rejimli xəstəxanalarını, pandemiya xəstəxanalarını gəzərək təlimlər və treninglər verdilər. Ondan sonra biz digər bir layihəni icra etdik. Proact Training layihəsi ölkəmizin bütün ərazisini əhatə edəcək, deməli edən 12 təlim mərkəzi açılıbdır. Orada treninglər deməli aparılır. Bugün təbib əməkdaşları tərəfindən və digər qurumlarımızın, deməli, tibb təhsili sahəsindəki qurumlarımızın əməkdaşlarını cəlb etməklə və eyni zamanda beynəlxalq, deməli, əməkdaşlıq çərçivəsində xarici mütəxəssislərin gəlməsi ilə. Bu layihə çərçivəsində isə yenə Heydər Əliyev fondunun dəstəyi ilə Ümumdünya Səhiyyə Təşkilatının, UNICEF-in, ABŞ-ın, deməli, səfirliyinin və Britaniya səfirliyinin dəstəyi ilə bu layihəni biz gerçəkləşdiririk. Bu layihə çərçivəsində də gördüyünüz kimi işlər hələ davam etdiriləcək. Sadəcə bu layihə mobil klinikalar verilməsindən ibarət deyil. Kənd tibb məntəqələrində hardakı əl çatanlıq mümkündür və o tibb məntəqələrimizin ki infrastrukturu yetərlidir. Orada da bu xidmətlərin xüsusi protokollar əsasında verilməsi, keyfiyyətlə verilməsi önəmlidir. Tibb məntəqələrimizin bir çoxunda apardığımız statistik analizlər göstərdi ki, keçmiş sistem, səhiyyə sistemində olan nöqsanlar var. Yəni, ailə həkimliyi institutunun formalaşmamasının biz bariz nümunələrini görürük. Ona görə yeni diagnostik müalicəvi protokollar artıq tətbiq olunacaqdır və bizim həm səyyar klinikalarımız, həm də mövcud, deməli, tibb məntəqələrimiz bu istiqamətdə fəaliyyət göstərəcəklər. Mən onu xüsusi qeyd etmək istəyirəm ki, aylardır artıq Şamaxıda Türkiyədən bu layihə çərçivəsində bir neçə professor çalışır. Yəni, Türkiyənin məşhur universitetlərinin professoru çalışır. Onlardan iki nəfəri bugün tədbirdə təqdim olundu, gördünüz. Və bu çox böyük bir əslində uğurdur ki, professorlar burada, bilavasitə bu sahənin, belə deyək, kitabını, protokolunu yazan mütəxəssislər burada ən ucqar kəndlərimizdəki həkimlərimizə, tibb bacılarımıza bu xidmətin deməli verilməsi ilə protokollarının deməli tətbiqinin öyrədilməsi ilə bağlı təlimlər verirlər, təhsil verirlər. Bu layihə davam etdiriləcək və qeyd etdiyim kimi inşallah ölkəmizin bütün ərazisini əhatə edəcəkdir. Mən əminəm ki, Azərbaycan səhiyyəsinin transformasiya proqramını biz gerçəkləşdirməklə möhtərəm cənab prezidentin qeyd etdiyi kimi səhiyyəmizdə keyfiyyət mərhələsini də uğurla başa çatdıracağıq və Azərbaycan səhiyyəsi inşallah bölgənin, regionun ən inkişaf etmiş səhiyyələrindən birinə çevriləcəkdir. İnşallah. Təşəkkür edirəm ətraflı məlumata görə. Çox sağ olun. Xeyirli uğurlu olsun səhiyyəmiz üçün. Çox sağ olun.
sağ olun Ramin müəllim. Qeyd edim ki, müsahibim təbibin idarə heyətinin sədri Ramin Bayramlı idi və bir daha xatırladım ki, artıq Şamaxının Dəmirçi kəndində 3 səyyar klinika fəaliyyətə başladı və bu səyyar klinikaların əsas məqsədi vətəndaşlara yerindəcə tibbi xidmətlərin göstərilməsidir. Bizim çatdıracaqlarımız bu qədər. Siz isə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Real TV-nin efirini izləməkdə qalın.